1930-cu illər. 6 nömrəli məktəbin uşaqları dərsdən çıxan kimi bu evin qarşısındakı meydançada futbol oynayırdılar. Günlərin birində onları qovurlar ki, bura Mir Cəfər Bağırovun evidir. Lakin 2 gündən sonra qərar dəyişir. Sabah başa salılan məktəbin direktorudur ki, Mir Cəfər Bağırov həmişə o uşaqlara baxır pəncərədən, ona ləzzət edir. Mir Cəfər Bağırov göstəriş verir ki, gəlin bunu tapırlar. Götürüm, yəni onlar futbolu başlayırlar davam etməyə, oynamağa. Həmin uşaq Azərbaycan futbolunun əfsanəsi Ələkbər Məmmədov idi. 172 sm boyu və 69 kg çəkisi var idi. 1955-ci ildə İtaliyada Dinamo Moskva Milan komandasını 1-4 hesabı ilə darmadağın etdi. Budur həmin kadrlar. 100 min tamaşaçının gözü qarşısında 22 dəqiqə ərzində Milanın qapısına vurulan 4 qolun yeganə müəllifi bizim azərbaycanlı Ələkbər Məmmədov idi. Ələkbər Məmmədov deyir ki, siz bilirsiniz, mən Milanda 4 top vuranda o vaxt məşhur aktrisi Gina Lollobrigida da dedi, məni gəldi öpdü, ancaq o öpdü məni reklamaya görə. 60 il ərzində bu rekordu heç kim qıra bilmədi. 1950-ci illərdə peşəkar mütəxəssislər Ələkbər Məmmədovu Avropanın yüksək dərəcəli futbolçusu hesab edirdilər. Çünki o, öz oyunu ilə Lorenzo Buffon, Pepe Scafino, Cesare Maldini kimi ulduzları kölgədə qoymuşdu. Çox az adam bilir ki, bu qələbəyə görə SSRİ Daxili İşlər Nazirliyinin rəhbərliyi futbolçulara vaxtından əvvəl rütbələr verib. Ələkbər Məmmədov burada da fərqləndirilib. Onlara leytenant verdi, buna o da kapitan verdilər rütbədə. İlk Azərbaycanlı futbolçu idi ki, Dinamo Moskvada oynayırdı. 1953-59-cu illərdə o, 4 dəfə SSRİ çempionu, 2 dəfə gümüş medalçısı oldu. Bu uğurlara rəğmən onu SSRİ yığmasına buraxmırdılar. SSRİ yığma komandasına 4 il bunu qoymayıblar. Heç vaxt joltu karçıqa almayıb bu. Sport komitetin bölgü qoymurdu idma, zborunda daxil olsun. On nimoji çilavoni iqrayıb, başa üçün belə də. Yığmada az oynadı. 1960-cı ildə digər böyük futbolçu, hücumçu, 4 dəfə SSRİ çempionu, Milana vurulan 4 qolun ikisinin ötürməsini edən Bakılı Yuri Kuznetsovla birlikdə Bakıya qayıdıb. 60 və 70-ci illərdə Neftçi komandasında baş məşqçi olub. Azərbaycan futbolunun məşhur simalarını yetişdirib. Banişevski sonra gəldi, ondan əvvəl Tuayev gəldi, Valeri Haciyev, Yaşar Baba və başqaları. Hamısı bu məktəbi gəldilər, keçdilər. Futbol onun həyatı idi. Futbolda olduğu kimi həyat da bəzən mərkəzdən davam edir. Ələkbər Məmmədov, bizim Azərbaycanlı.